Vasif Talıbovun istifasından sonra onun ve evladlarının harada olması ile bağlı çoxsaylı məlumatlar yayılmaqdadır. Bu məlumatlar sırasında Vasif Talıbovla küçük oğlu Seymur Talıbovun Naxçıvanda olduqları haqda xəbərlər gəlir. Lakin ata Talıbovun hazırda istintak altında olduğu xəbərləri də yayılıb. Global İnfaz dünən bu haqda yazıb. Talıbov istintak altında. Ondan Naxçıvandakı gizli ortaqları haqda nələr soruşulur? Başlıqlı məqalədə bildirilir ki, Ali Məclisin sabiq sədri hazırda istintak tərəfindən dindirilir. Onun Bakıda nəzarətdə olduğu deyilir. Vasif Talıbovun böyük oğlu Rıza Talıbov Dövlət Miqrasiya Xidmətində İdarə Rəisi vəzifəsində işləyir. O, ötən ilin son günlərində məzuniyyətə çıxıb. Bəzi mənbələr bildirir ki, Rıza Talıbov bir daha işinin başına qayıtmayacaq. Dövlət Miqrasiya Xidmətinin qapılarının bir dəfəlik onun üzünə bağlandığı deyilir. Onun Bakıda olduğu, əsasən Bilgəh qəsəbəsində ailələrinə məxsus sarayda yaşadığı bildirilir. Global İnfazın əməkdaşı Bilgəh qəsəbəsində olub və Rıza Talıbovun yaşadığı sarayın yerini müəyyənləşdirib. Yerli sakinlər deyiblər ki, bugün Rıza Talıbovun sığındığı torpaq sahələri vaxtilə zorla sahiblərindən alınıb və saxta bələdiyyə sənədlərinə əsasən Talıbovların sərəncamına verilib. Bildirirlər ki, Vasif Talıbovun Bilgəhdə prezidentlərə məxsus rezidensiyalara bənzəyən sarayı üçün torpaq sahəsini ona vaxtilə Bilgəh bələdiyyəsinin sədri olan sabiq deputat Hacı Qalib Salahzadə verib. Əvəzində isə Vasif Talıbov Hacı Qalib Salahzadəni deputat mandatı ilə mükafatlandırıb. Ərazi olaraq Bilgəh qəsəbəsinin həmin hissəsi Bilgəh qəsəbəsinin inkişaf planına görə dənizkənarı bulvar tipli çimərlik üçün nəzərdə tutulubmuş. Plana görə Amburan sərhədindən tutmuş Nardaran qəsəbəsinə qədər bulvar olmalıymış. Buna baxmayaraq, ərazi saxta bələdiyyə sənədlərinə əsasən Talıbovların və digərlərinin sərəncamına verilib. Vasif Talıbovun sarayının solunda Hacı Qalib Salahzadənin oğlu, hazırda cibində deputat mandatı gəzdirən Əli Abbas Salahzadə, sağında isə Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Hacı Allahşükür Paşazadənin imarətidir. Bütün Qafqazın şeyxinin qonşusu Aysi Telman ləqəbi ilə Yahudi əsilli iş adamı Telman İsmayılov, onun qonşusu isə Aznarın sahibi Fərhad Əhmədovdur. Həmin sırada daha iki imarət var. Biri İskəndər Xəlilova, digəri isə Azal prezidenti Cahangir Əskərova məxsusdur. Talıbovlara məxsus torpaq sahəsi Seymur və Bahar Talıbovanın adına rəsmiləşdirilib. Saray Bilgəh qəsəbəsində dəniz sahilində 110 sot torpaq sahəsində yerləşir. Talıbovlar 110 sot torpaq sahəsinin 7 sotunda 3 mərtəbəli saray inşa etdiriblər. Dubaydan xüsusi olaraq palma ağacları gətizdirilərək ərazidə əkdirilib. Torpaq sahəsindən dənizin içinə qədər uzanan körpü də inşa olunub. Həmin körpüdə yay aylarında Talıbovlara məxsus yaxtalar dayanır. Torpaq sahəsinə gəlincə isə 2007-ci ilin 5 avqust tarixində Bilgəh Bələdiyyəsi Xəzər dənizinin cənubunda yerləşən 55 sot torpaq sahəsini akt tərtib edərək 14.960 manat müqabilində Talıbov Seymur Vasif oğluna satıb. Bundan 20 gün sonra isə 2007-ci il 25 avqust tarixində eyni ərazidə Bilgəh Bələdiyyəsi Xəzər dənizinin cənubunda yerləşən digər 55 sot torpaq sahəsini akt tərtib edərək 14.960 manat müqabilində Talıbova Bahar Vasif qızına satıb. Qeyd edək ki, həmin vaxt Bilgəh Bələdiyyəsinin sədri Allahşükür Paşazadənin qudası, Milli Məclisin sabiq deputatı Qalib Salahzadə olub. Bundan sonra Talıbovlar torpaq sahəsinin ətrafına 9 metr hündürlüyü olan, uzunluğu kilometrlə ölçülən daş hasar çəkib, ərazidə saray inşa etdirməyə başlayıblar. Və həmin gündən sonra Qalib Salahzadənin oğlu Əli Abbas Salahzadənin Vasif Talıbovun hər iki oğlu ilə dostluq münasibəti yaranıb, xüsusən Rıza Talıbovla son zamanlara qədər hər gün görüşdükləri də bildirilir. Hətta Əli Abbas Salahzadənin deputat mandatına sahiblənməsinə Vasif Talıbovun dəstək verdiyi bildirilir. Vasif Talıbovla bağlı proseslər başlayanda Əli Abbas Salahzadənin təşviş keçirdiyi, səhhətində ciddi problemlərin yarandığı da bildirilir. Hazırda həmin sarayın 50 milyon manata dəyərləndirdiyi bildirilir. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidentinin 17 aprel 2007-ci il tarixli fərmanı ilə bələdiyyələrə ancaq hərrac yolu ilə öz ərazisində qeydiyyatda olan şəxslərə torpaqlarını satmağa icazə verilir. Alqı-satqı sənədlərindən görünür ki,
Seymur və Bahar Talıbovlar Naxçıvan şəhər qeydiyyatındadılar. Həmçinin onu da xatırladaq ki, qanunvericilik ancaq 6 və ya 12 sot torpağın vətəndaşlara satılmasına imkan verir. Bələdiyyənin bağ torpaqlarını satmaq və ya idarə etmək ixtiyarı yoxdur. Vasif Talıbovun Naxçıvanda qurduğu xanlıq rejimini Hacı Qalib Salahzadə bilgəhdə bərqərar etdiyindən görünür belə xırda məsələlərə diqqət yetirməyib. Talıbovlar Hacı Qalibin yüngül əli ilə bilgəhdə 110 sot torpaq sahəsinə sahibləndikdən 5 il sonra 2013-cü ildə Daşınmaz Əmlakın Dövlət Reyestr Xidmətindən 02-39-067 və 02-44-240 sayılı çıxarışlar alıblar. 28 iyun 2018-ci il tarixdə isə 13-32-787 sayılı çıxarışı ilə Bilgəh qəsəbəsi, Nardaran Bilgəh yolu, 3-cü kilometr, EV24 ünvanında yerləşən 704 kvadrat metr torpaq sahəsi üzərində mülkiyyət hüquqları Talıbova Bahar Vasif qızının adına hüquqi qeydiyyata alınıb. Yəni, 7 sot torpaq üzərində saray tikib sərancam alıblar. Talıbovlar rəsmi olaraq cəmi 30 min manata Bilgəh qəsəbəsində dəniz sahilində 110 sot torpaq sahəsinə sahibləniblər. Onlara bu asan sənədləşmə xidmətini Əmlak Məsələləri Dövlət Komitəsinin sabiq sədri Kərəm Həsanov göstərib. Ola bilsin, Talıbovlarla bağlı məsələ daha da ciddiləşər. Ortaya dövlətə xəyanət maddəsi, küllü miqdarda büdcə vəsaitinin talanması faktları çıxar. Bu zaman Rıza Talıbovun sığındığı bu saray müsadirə olunar. Redaksiya yazıda adları keçən şəxslərin mövqeyini dərc etməyə hazırdır.